Hoş gördük hər birinizi. Şəxsiyyətinə və yaradıcılığına böyük qiymət verdiyim və xətrini çox istədiyim Ağa Mircavada bir söz vermişdim. Onun çox xoşuma gələn bir şeiri var idi və bunu səsləndirmək istəyirdim. Amma həm işlərin çoxluğundan, həm vaxt məhdudiyyətindən belə deyək, bu baş vermirdi. Bugün bir balaca vaxt tapmışam və çalışacağım ki, özümün bəyəndiyim bu şeiri Ağa Mircavada layiq olmasa da səsləndirim. Şeirin adı Gələrəm. Sinəmin başından yol eləyərəm, dağları daşları yorub gələrəm. Ömrün günlərindən ocaq qalıyıb, bir sevgi odası qurub gələrəm. Haqqın dərgahından ün gözləyirəm, eşq adı müqəddəs din gözləyirəm. Bir sevda soraqlı gün gözləyirəm. Nə zaman çağırsan, durub gələrəm. Qarşında bir məsum haqq uşağı var, eşqinə yol gələn haqq qaşığı var. Üzümdə qəlbimin haqq işığı var. Nurumla zülməti yarıb gələrəm. Zamanın bətnindən qor çıxardaram. Zülmətin bağrından nur çıxardaram. Dəryalar dibindən dür çıxardaram, dünyanın sirrinə varıb gələrəm. Eşqimlə yandırdım haqq çırağını, gözlədim taleyin tülü çağını. Aşıb keçmək üçün hicran dağını, səbrimi dişimə vurub gələrəm. Soruşma dünyadan, nədir bu matəm? Tarixi əzəldən qanla tutub dəm, yarasın duzlayan Məlik Məmmədəm. Divlərin dərsini verib gələrəm. Min günah işlədib xətalanmışam, dərddə bərkimək üçün oda yanmışam, vəhdət çarabı ilə butalanmışam, həsrət zəncirini qırıb gələrəm. Xəyalım göyləri qoruq eləyər, hər axşam günəş tək qırıb eləyər, ayrılıq doğmanı qərib eləyər, doğma qucağını qərib gələrəm. Sevirik hər doğan günün xətrinə, imanın xətrinə, dinin xətrinə, günah eləyərəm sənin xətrinə, cənnət meyvəsini dərib gələrəm. Bir vəhdət eşqi ilə döyünürək, sevgi nuru ilə hökmədir fələk, zülməti dağdan işıq selitək eşqimi yollara sərib gələrəm. Dağam, ayrı salma ahını məndən, güləm, əsirgəmə şeyhini məndən, gizlədə bilməzsən ruhunu məndən, yerini göylərdən sorub gələrəm. Qala ürəyində haqq qocağını, qoy alaq basmasın ömrün bağını, visal əkmək üçün eşq torpağını, şumlayıb gələrəm, sürüb gələrəm. Yolunu tutmasın həsrətin çəni, ara taleyinə bir vəhdət günü, eşqinə çalmağa büsar zəngini, zamanın qulağım vurub gələrəm. Demə nə eləyib, özgə eləyib, bəxtini oxşuyub, düzgü eləyib, ay gün üzünə güzgü eləyib, günəşin saçını hörüb gələrəm. Neçə eşq karvanı yanımdan ötüb, söz-söz böyüyərək olmuşam edib, sənə qovuşmaq üçün elçilik edib, Tanrının özünü görüb gələrəm. Tanrının özünü görüp gelen.